Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Oktyobrun 4-də Argentina Respublikasının deputatlar palatasının Azərbaycan-Argentina dostluq qrupunun rəhbəri Roberto Maria Molleronun başlaqətli nümayəndə heyəti ilə görüşüb. Görüşdə Bakıda keçirilən beynəlxalq humanitar forumun əhəmiyyəti qeyd edildi. Forumun dünyada beynəlxalq humanitar əməkdaşlığının inkişafına töhfə verəcəyi bildirildi. Son illərdə ölkələrimiz arasında əlaqələrin bütün sahələrdə, o cümlədən siyasi, iqtisadi və mədəni sahələrdə inkişaf etdiyinin qeyd olunduğunu görüşdə parlamentlərarası əməkdaşlığın önəmi vurğulandı. Qarşılıqlı səfərlərin iki tərəflə əlaqələ inkişafına tövbe verdiği bildirildi.